Mən bir daha Gənclər və İdman Nazirliyinə, Azad Azərbaycan Televiziya Şirkətinə, bu şəhərdə produksiyona təşəkkürümü bildirirəm ki, hardasa aylar bundan öncə bir yola çıxdıq. Çox asan yolda deyildi və 32 komandanın iştirakı, 32 komandanın mücadiləsi, 32 komandanın mübarizəsini biz gördük. Bizim gənclərin daha doğrusu yumora münasibətini, satiraya münasibətini gördük və bugün də bir böyük bayramı qeyd edirik. Bir daha bu yolda əziyyəti olan hər kəsə öz təşəkkürümü bildirirəm və bu yolu yola çıxmışıqsa bu yolu davam eləmək, bu yolu inkişaf elətdirmək mütləq vacibdir. Ona görə də biz öz tərəfimizdən səyimizi əsirgəməyəcəyik. Yetər ki, gənclərimizdə istək olsun, gənclərimizdə maraq olsun, gənclərimizdə öyrənmək məqsədi olsun. Mən bir daha bu 32 gənclər evini ürəkdən alqışlayıram və bayramınız mübarək. Afaq xanım. Mən ilk növbədə Gənclər və İdman Nazirliyinə öz dərin, hədsiz minnətdarlığımı bildirirəm. Çünki o, bizim gənclərimizin həyatında çox böyük rol oynadı və mən sizə deyim ki, nə qədər gənc yaxın oldu incəsənətimizə, mədəniyyətimizə, idmanımıza, kimləri tanıdı. Onlar özlərini bu istedad sahəsində, bəlkə də onlar müəyyən yaşa çatmışdılar. Hələ ki, kim olacaqlarını bilmirdilər, hansı vəzifənin sahibi olacaqlarını bilmirdilər. Artıq onların içərisində bu qərara gələn var, kimisi aktor, kimisi operator, kimisi rejissor, kimisi ssenarist. Bilirsiniz, bütün bunların hamısı böyük roldür və bu rolun əhəmiyyətini kəsb edən Gənclər və İdman Nazirliyidir. Mən başda nazir olmaqla bütün heyətə öz təşəkkürümü bildirirəm və gənclər üçün belə bir qayğı, belə bir diqqət ayırdıqlarına görə onlara öz təşəkkürümü bildirirəm. Hədsiz də təşəkkürümü bildirirəm. Və bugün də artıq finala çıxan komandalara müvəffəqiyyət diləyirəm. İnşallah mən bilirəm ki, onlar zaten mükafatı qazanacaqlar. 5 nəfər qalıblar və 5 də mükafat yeridir. Amma mən istəməzdim ki, o mükafat bir-birimizə baxıb təəssüfsü ilə o komandaya təqdim edək. Mən bilirəm ki, onlar neçə dəfə bu barədə Coşqun müəllim daha çox danışırdı ki, finala az qalıbdır, məsuliyyətli olun, bizi çıxılmaz vəziyyətdə qoymayın. Mən inanıram ki, bugün onlar bizi çıxılmaz vəziyyətdə qoymayacaqlar. Müvəffəqiyyət arzulayıram. Rafael müəllim. Mən bütün bu işdə cüzü belə əziyyəti olan hamıya, içi biz qarşı öz minnətdarımı bildirirəm. Və mən bu günləri istərdim bu gün finala gəlib çatmayan, yarışdan uzaqlaşan gənclər evlərinin komandalarına deyim ki, ruhdan düşməsinlər. Hələ gələnmir. Hələ hər şey irəlidədir, hər şey inşallah bu layihə davam eləyəcək. Yenidən hər bir şey qüvvəyə minəcək inşallah. Bugün isə bu uşaqlara bugün doğrudan da uğur arzulayıram. Çünki bugün doğrudan da onlar üçün çox çətin bir gün olacaq. Bəli. Uğur olsun, hamıya uğur arzulayıram. Çox sağ olun. Müşfiq müəllim. Mən də hamıya ilk növbədə uğur arzu eləyirəm. İndi durmuşuq, burada əyləşmişik, komandaların adını oxuyuram, hansılar ki, finalda yoxdurlar. Açığı, bu mövsüm başlayanda biz öz aramızda redaktor heyəti ilə, münsiflərlə danışırdıq. Hərə öz fikrini deyir ki, məncə finalda filan 5 komanda olacaq, filan 5 komanda olacaq. İndi hərəmizdə hansısa 1-2 komanda üstə düşdü, hansısa 1-2 komanda sürpriz oldu. Olan komandaların içində, misal üçün, Lənkəran mövsümü... Sürpriz oldu. Bəli, Lənkəran çox zəif başlamışdı əvvəldə və heç kim deməzdi ki, Lənkəran gəlib finala çıxacaq. Lakin finala yaxınlaşdıqca, yarın finalın özündə Lənkəran möhtəşəm videoları ilə çox təəccübləndirdi. Məsələn ki, Gəncə çox güclüydü, biz onu finalda gözləyirdik, amma yarı yolda zəiflədi. Əksinə oldu.
Gəncə əksinə yaxşı başladı, ilk videoları çox gözəl idi, çox peşəkar, amma yaxınlaşdıqca finala nəyə görəsə birdən-birə laqeyd mi yanaşdılar işə, səhlənkarlıq mı etdilər, məsələn, gəlib finala çatmadılar, belə qismət. Bir də minnətdarlığı bildirdi bizim dostlar, kolleqalar, mən də bir minnətdarlıq bildirmək istəyirəm. Həmin bu, belə deyək, ev yəsinə, Bakı Gənclər Mərkəzinə, hansı ki mövsümün əvvəlində tərk elədi. Aha. Bizim turniri bildiyiniz kimi, açıq mənim onlara da çox böyük ümidlərim var idi. Onlar da əvvəl başlayanda mən fikirləşdim ki, sözsüz Bakı Gənclər Mərkəzi finaldadır. Amma digər özləri də gözə bilirlər ki, videoları həqiqətən hansısa bir müddət çox zəif oldu. Bir tərəfdən də bəlkə də yaxşıdır ki, eləymiş, qismət imiş ki, indi təsəvvür edin bir anlıq Bakı Gənclər Mərkəzində finaldadır və o birisi 4 gənclər evi bunların meydanında oynayırlar. O çox çətindir, çox ağırdır. Amma indi artıq hamısı neytral zonada oynayırlar, necə deyirlər. Daha ədalətlidir, daha haqlıdır. Əminik ki, inşallah növbəti mövsümdə Bakı Gənclər Evi də qismət olar, finalda olar. Hər birinizə təşəkkür. Əziz bizim nazirlik, Bakı Gənclər Evi, bütün gənclər evləri, bizim bölgələr. Bilirsiniz, maraqlı bir fakta deyim sizə ki, Bakıdan, səhv eləmirəmsə, 6 ya 7 gənclər evi Bakı şəhərindən qatılmışdı bizim həmin bu çempionatımıza. Amma indi ora biz baxırıq, biz görürük ki, maşallah, Lənkəran, baxmayaraq ki, paytaxt deyil, paytaxtdan neçə yüz kilometr qıraqdadır, Göygölün özü, onlar öz zəhmətlərindən gəldilər, finala çatdılar. Amma Bakıdan onların bir çoxu çatmadı, indi Qaradağdır, Sumqayıtdır, yəni o da yeri gəlsə paytaxt deyil, yenə Gəncə ikinci şəhər idi, çatmadı. İndi qismət, Qobustan, hamısına uğurlar. Uşaqlar, növbəti mövsümdə inşallah biz görüşürük və komandaların nəzərinə çatdırım ki, növbəti mövsümə qədər bizim hələ Quba, Qubada keçiriləcək bizim gənclər evindən yay festivalımız olacaq. Bütün bu komandalarla ola bilsin bir neçə əlavə komanda ilə də, gənclər evlərindən də, gənclərimizlə də bizim orada görüşlərimiz olacaq. Bizim hörmətli münsiflərlə, həmin komandalarla, həm master klaslar keçiriləcək, bir təcrübə bölüşməsi olacaq onlarla ki, növbəti mövsümə daha hazırlıqlı olsun, daha yaxşı olsun. Və əlbəttə ki, həm də ATV telekanalına mən minnətdarım bildirirəm. Bu təklif ilk olaraq nazirlikdən gələndə bizə, təbii ki, mən öz növbəmdə, ilk növbədə bölüşdüm bu təkliflə Azər müəllimlə. Azər müəllim də dedi, böyük məmuniyyətlə biz həm efir ayırırıq, həm də ki, texniki dəstək, təşkilat nə lazımsa gənclər üçün biz bunu hamımız bilinçli eləməliyik. Çünki həqiqətən də bu gənclər bizim gələcəyimizdir. Bu gənclər bu günləri maşallah Azərbaycanın bir çox sahələrində önəmli yeri gənclər tutur. Bir çox sahələrində, istəyir iqtisadiyyatı olsun, istəyir siyasəti olsun, biznesi olsun. Hər sahədə, maşallah, xaricdə yaşayan gənclərimiz var bizi təmsil edən. Və ümumilikdə sizə deyim ki, hamımız gözəl bilir ki, bizim Qarabağımızı azad edən də elə həmən Azərbaycan gəncləri oldu. Var olsun Azərbaycan gəncləri. Bir şeydən nəzərinə çatdırım ki, Azərbaycan dünyada çox az ölkələrdəndir ki, dövlət başçısının gənclər strategiyası var xüsusi. Çox az. Biz xoşbəxtlikdən həmin ölkələrdəndir ki, bizim cənab prezidentin gənclər strategiyası var. O, onun üçün önəmli yer daşıyır və bundan da gənclər yaxşı mənada istifadə eləməlidir. Hər sahədə özünün inkişafı üçün. Sağ olun, hamıya uğurlar. Siz sağ olun. Mən istəyirəm dəyərli fəxri qonaqlarımıza da söz verim. Mikrofonu elə özüm aparacağım. İncə xanım, buyurun. İlk növbədə ATV-yə və onun rəhbərliyinə və münsiflər heyətinə təşəkkürümüzü bildirmək istəyirik Gənclər və İdman Nazirliyi adından. Çünki təşəbbüs bizdən gəlsə də, bu layihənin canı, ruhu, hər bir şeyi yaradıcı kollektivdədir, yəni sizsiz. Bu layihəni layihə edən, onu baxımlı edən yenə də sizsiz. Və Gənclər Evləri adından da sizə təşəkkürümü bildirirəm. Çünki Gənclər Evləri təxminən 10 ildir ki var, mövcuddur. Amma böyük səhniyə onlara yol açan bu layihə olub. Və hərdən insanlar arasında, vətəndaşlar arasında deyirlər ki, Gənclər Evləri neynir axı?
açıblar, heç bilinmir nədir. Onları göstərmək üçün bu çox yaxşı bir fürsət oldu və inanıram ki, bundan ruhlanıb gənclər evləri digər sahələrdə də öz istedadını, bacarığını, idarə etmə qabiliyyətini göstərəcək və bununla da Azərbaycan gəncləri müxtəlif sahələrdə yenə də öz bacarığını göstərə biləcək. O ki, qaldı finala çıxan, mən də elə şəkillərə baxıb düşünürəm ki, bu həm sizin münsiflər heyətinin şəffaf işidir, ədalətli işidir ki, əvvəlcədən düşündüyümüz gənclər evləri deyil, digərləri finala gəlib çıxır və bu məhz onları ruhlandırmaq üçün çox böyük əsasdır. Təşəkkür edirəm bir daha sizə. Sağ olun. Çox sağ olun, Cəhan. Azər müəllim, sizdən də işləyək. Bir daha bu tədbirə dəvət etdiyiniz üçün layihənin təşkilatçılarına və Gənclər və İdman Nazirliyinin nümayəndələrinə təşəkkür edirəm. Layihə əslində mən belə düşünürəm ki, həm teatr sənəti, həm əyləncə, həm şov deyilən əyləncə industriyasında yeni bir platformadır və bu platforma gənc istedadların üzə çıxarılması, tapılması, onların tanınması və inkişafına start verə biləcək bir platformadır. ATV olaraq biz həmişə gənc istedadlara öz qapılarımızı açıq saxlayırıq və açığıq və ümumiyyətlə öz cərgələrimizə yaradıcılıq qruplarında böyük əhəmiyyət veririk gənc istedadlara və gənc mütəxəssislərə. Mən düşünürəm ki, bu cür platforma, yəni Şən Gənc kimi layihə Respublikada daha çox olmalıdır. Digər telekanallar da, digər media vasitələri də misal üçün bu cür platformalara yer verməlidirlər. O ki, qaldı bugün bizim yığışdığımız bu tədbir demək olar ki, bir il ərzində davam edirdi. Çox gərgin mübarizəni televiziya tamaşaçıları müşahidə edib və artıq bundan öncə qeyd etdiyim əyləncə və istedadlar tapılması nöqteyi nəzərdən müəyyən liderlər artıq ortalığa çıxıb və düşünürəm ki, bizim birazdan müşahidə edəcəyimiz bu yarışda 5 kollektivin, mən deyərdim ki, 32 iştirakçının hamısı qalibdirlər, ancaq 5 irəlidə gedən kollektivdən biz qalibləri görəcəyik və düşünürəm ki, gələcəkdə Azərbaycanın incəsənət səhnəsində bu qaliblərdən bir çoxları öz yerini tapacaq. Bu layihənin ərsəyə gəlməsi və inkişaf etdirilməsinə görə bir daha Gənclər və İdman Nazirliyini təşəkkürümü bildirirəm və bu layihənin uzun bir müddət ərzində inkişaf etdirilməsində və yüksək səviyyədə televiziya tamaşaçılarına təqdim edilməsində yaradıcı heyəti mən alqışlayıram. Bizim münsiflər heyətinin üzvlərini alqışlayıram və bizim aparıcımızı alqışlayıram. Bir daha təşəkkürlər, çox sağ olun, hamıya uğurlar. Çox sağ olun, Azər müəllim.